Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcərdə 92-91-170 marşlarından 200-250 metr məsafədə 6 qaraşlı, 2 otaq yuxarıda, 2 otaq aşağıda tam təmirli, giryaşa vəziyyətində olan bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarını verim. Evin qiymətində videonun son dəqiqələrində sizə təqdim edəcəm. Nəzərdə çatdırıram, bax, ev yiyəsi, ev sahibi belə 6 qaraşlı bir ev inşa edib. Gördünüz ki, bura 6 qaraş hissəsidir. Həyətiyyənin sahə kimi də salınır, maşın salınır, rahat bilə oturmağı da yeri var. Buradan birbaşa aşağıda 2 dənə otaq ev sahibi düzəldir, istiponla. Burada 2 dənə otaqdır. Gördünüz kimi, yuxarıda apşıqqa ilə yığılıb. Ayaq altısı da istif oldu, hürmətli izləyicilər. Yerdə nəmişli ərazisidir, bunu nəzərinizə çatdırın, bəri başdan. Deyim ki, yəni quru ərazidə yerləşir. Keçən indi yuxarıdakı otaqlarla tanış olağın. Kombi sistemləri hamısı hazır vəziyyətdə qoyulub. Bir dənə elə bir, beşləri götürüb qərib evin içində yaşamağa hazır olan bir evdir. Demək ki, buradan da qalxırıq yuxarı. Gördüyünüz kimi ev hündür, kürsülü bir həyət evidir. Yuxarıda da 2 otaq bir mətbəxtdir. Buradan daxil oluruq birbaşa dəhlizə. Demək, burada dəhlizdə sağ tərəfdə bura mətbəxtdir. Üzr istəyirəm, 3 otaqdır burada, hörmətli izləyicilər. Burada 3 otaqdır. Demək, burada sağ tərəfdə də bir otaq var, hörmətli izləyicilər. Burada bax belə 3 otaq yuxarıda, 2 otaq aşağıda sayılır. Burada sağda da bir, yenə bir yataq otağıdır. Gördüyünüz kimi təmiri vəziyyətləri. Bura evin qonaq otağıdır. Burada da yenə bir yataq otağıdır. Ev kurqa boyu qoşa daşdan inşa olunub, hörmətli izləyicilər. Yenə qeyd edirəm, yola yaxın ərazidə, nəmişlik olmayan ərazidə yerləşir. 200-250 metr məsafədədir yoldan. 3 dənə marşrut rahat işləyir. Burada sanuzeldir, yəni yuxarıda sanuzel hissəsidir. Gördünüz ki, burada təmir vəziyyətdədir. Aksesuarlar qurulub, hazır vəziyyətdə olan bir yerdir. Hörmətli izləyicilər, YouTube-da Ses Al Əmlak kanalına daxil olursunuz. Kanala daxil olduqdan sonra videolar bölməsi var. Ora daxil olursunuz. Orada istədiyiniz qiyməti evləri izləyə bilərsiniz. Əlavə Instagram səhifəmiz, TikTok səhifəmiz, hesab Alxat Əmlak səhifələrini takip edərək orada da evləri izləyə bilərsiniz. Hörmətli izləyicilər, kimlərsə evlərini satmaq istəyirsə, başdakı nömrə ilə əlaqə saxlayın. Birbaşa evlərin satılmağına kimi göstərə bilərik. Bu evin start qiyməti 55 min manatdır. 3 otaq yuxarıda, 2 otaq da aşağıda. Köməkçi otaqlardır, yay üçün. Yəni hazırlanmış otaqlardır, aşağıda oturub durmaqdır. 55 min start qiymətli, endirim olmaq nə olacaq, hörmətli izləyicilər? Başdakı nömrə ilə əlaqə saxlayın. Birbaşa evlərin satılmağına həm köməklik göstərə bilərik, evin də sahibinə birbaşa görüşəcək, ev sahibinə söhbət edəcəksiniz. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Abunə olmağı unutmayın, bəyənməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin, kim olsa Allah xeyrin versin. Amin.